Buradan üzümü yuxarıda oturanlara tuturam. Azərbaycanı nə günə qoyubsunuz? Millətdən halısınızmı? Deyir toxun acdan nə xavarı? Əlbəttə halı deyirsiniz. İşləyən, maaş alan, pensiya alan bunlar bir təhər dolanır. Vay qara halına işləməyən adamların. İş tapmırlar. İş yoxdur. Orta təbəqəyi işə götürmürük, sosial vermirik, pensiya vermirik, neynəsinlər? Kənddə nə qədər adamlar tanıyıram ki, Allaha and olsun, evdə bir nəfər iş tapmır. Bir-birinin üzünə baxa-baxa dururlar. Çörəyə zərildilər. Dünən biri sevincək gəlib ki, iş tapmışam, qara fəhləlik. Dedilər, get sağlamlıq kağızı al. Bircə manat yol pulu verdim. Getdi boynu bükük gəldi ki, sağlamlıq kağızı almaq üçün banka 40 manat keçirməliyəm. Bu nə qanundur? Sizi belə heç o 40 günə qalmayın. Boynu bükük geri qayıtdı. Bu nə biabırçılıqdır.